Pati Austin Bakıda dünya cazının ulduzu, əfsanəvi müğənni Ella Fitzgeraldın xatirəsinə həsr etdiyi Grammy mükafatının nominantı olan For Ella musiqi albomunu təqdim etdi. Caz həvəskərləri konsertdə Too Close for Comfort, The Man I Love və digər məşhur hitləri dinlədilər. Dünyada cazın birinci ledisi hesab olunan Ella Fitzgeraldın bu il 100 illiyi qeyd edilir. Pati Austin bu münasibətlə konsert turnesinə çıxıb. Noyabrın 7-sində başlayan turne Finlandiya, Norveç, İsveçə əhatə edib və Azərbaycanda başa çatıb. Austin vokal debütünü 4 yaşında New York'da Apollo teatrında edib. O, hələ uşaq yaşlarında müxtəlif müsabiqələrdə iştirak edib. 9 yaşında Quincy Jones'un konsert truppasında təmsil olunub. Artıq 16 yaşında məşhur Harry Delafonte ilə turlarda iştirak edib. Bundan əlavə müğənni 1980-ci illərin ən aparıcı studiya musiqiçisi olub. Paul Simon, Billy Joel, George Benson, Robert Fleck və digərləri ilə mahnı yazdırıb. Steely Dan, The Blues Brothers qruplarının kompozisiyalarının səs yazmalarında iştirak edib. Austin indiyədək izləyicilərə 17 solo musiqi albomunu təqdim edib. Avant Gershwin albomuna görə isə o, 2008-ci ildə ən yaxşı caz vokal albomu nominasiyasında Grammy mükafatı ilə təltif olunub. Sevinç Süleymanova, Teymur Mərdanoğlu, Rahim Mustafayev, Lider TV.